Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli televizyon görüşler. İstiklal günlüğü haberlerimizde görüşenlerine kızgın karşılamız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarkı Türkistan ve dünyada buluvatkan kün tertibdeki haberlerini huzurunuza sunuşturuşumuz. Qanamızda diqqatlar ekranımız bolsun. Yevropa İttifaqı Tayvan münasibetinin yaxşılanışı Xitayni ciddiyleştirdi. Amerika Avazı'nın haberde bildirilişçe, Avrupa İttifakı Tayvan bilen bolgan siyasi, iqtisadi ve soğudu münasibetini yaxşılaşta muhim bir kadem taşlıgan bulup, bu Xitayni qattıq bir aram kılgan. Haberde kayıt kılınışça, Avrupa Parlamenti Taşkı İşler Komiteti 1. sentabr Avrupa-Tayvan siyasi münasibet ve hemkarlık teklifini mutlak köpsallıqının kolluşu bilen maqullugan. Bu, Avrupa İttifakı'nın Tayvan bilen bolgan siyasi ve iqtisadi münasibetini umumiyüzlük yaxşılaşını maksat kılgan tüncü siyasi teklifi bulup, iki tarafının her cahitdeki münasibetini yaxşılaştaki kanuni asas bulup kalan. Teklifte Tayvan Hinditinik Okyan rayonundaki Avrupa İttifakı'nın muhim hemrahi ve demokratik ittifakdışı. Şunu Avrupa İttifakı bir Xitay siyaseti asası da Tayvan bilen tihimi kuyuk ve küçülük hemkarlık ornutuşunu teşebbüs kılıdu deyilgen. Mezkur teklifle ayısını sunuğucu Şivisiyelik Avrupa Parlamenti azası Charlie Wimers bulup, Taşkı İşler Komiteti bu teklifini avazga koygan deyken, o özünün Twitter hesabatı da bu bir tarihi kün. Çünkü bu müşterideki teklifinin tüncü kıtı makullanışı dep yazgan. Avrupa İttifakı Taşkı İşler Komiteti okşaş günde yeni bir tüzdüş layısını makullagan bulup, bu lahiyada Avrupa İttifakı'nın Tayvan'da duruşluk organını Avrupa İttifakı Soğudu İşleri İşhanesi'den Avrupa İttifakı'nın Tayvan'da duruşluk İktisat Soğudu İşhanesi kılıp özgertiş, bu arkalık Avrupa İttifakı'nın Tayvan bilen bulgan münasibetinin fakat iqtisat soğudu cihetliyle emestikini, belki umumiyüzlük buluşu gereklikini gevdelendiriş oturgu koyulgan. Bildirilişçe Avrupa-Tayvan siyasi münasibet ve hemkarlık teklif layisi resmi kanun kılıp yolgu koyuluştun ilgiri Avrupa Parlamenti'nin umumi yığındı tasdiklenişi gerekken. Xitayning Avrupa İttifakı'da duruşluk vekiller ömeki şu günü narazılık bayanatı ilan kılıp, mezkur teklifle ayıstaki kat'i karıştırdığalıqını, dokulatının bir Xitay prinsipiga xilaflık kılgalıqını, dokulatının mezmuni Avrupa İttifakı ve onunla aza devletlerinin Tayvan bilen gayri-resmi iqtisat soğudu hemkarlıqı ve medeniyet almaştırış dairesinden halkıp ketkerlikini oturgu koygan. Bunundan ilgiri Avrupa İttifakı'a aza Litvaniyamı Tayvan'da vakaletxanı kurduğalıqını ilan kılgan ve şundakla Tayvan tarafının Litvaniyada Tayvan namını kollunup, vakaletxanı kuruşuğu ruhsat kılgan idi. Bu vaka Xitayning qattiq narazılığını qozgan bulup, Xitay Litvaniyada duruşluk baş elçisini qaytırıp ketiş bilen birge, Litvaniyanın Xitayda duruşluk baş elçisini qaytırıp ketişini talep kılgan idi. Xitay İslam dinini Xitaylaştırış planını qaytı ta'kidledi. Tingshin Torining xabarida bildirilishicha atalmış Uyğur Abdum rayonlik 12-ci növbetlik siyasi kengash 31 avgust 46 qatimliq raislar yig'ini ichib İslam dinini Xitoylashtirish planini qayta ta'kidlagan. Yig'inga atalmış Uyg'ur Abdum rayonlik siyosiy kengashining raisi Nurlan Ablimajin riyosatchilik qilgan bo'lib, qo'rchoq amaldorlardan Jur'at Emin, Mutallib Ubul, Ilham Sabir, Aziz Musa qatorliklar qatnashgan. Yig'inda din ishlarini qonun bo'yicha boshqarish saviyasini yanama o'stirib, Xinjiangda İslam dinini Xitoylashtirishga turtki bo'lish degan mazmunni ko'ridigan holda hakimiyet işleri muhakeme kılındığallıqı tilge ilingan. İlginlikçe Xitay atalmış dinni kanun büyücü başkuruş degen sözünü otturgu çıkargandan başlap, Şarkı Türkistan halkının barlıq dini faaliyetleri dini münasımlarına alahidi çeklimi koygan. Yıkınkı yıllarga kelgende bu çeklimelerden sırt yana 16.000'ı yıkın mescidini çekivetken, buzuvetken, ya ki çayxana, mihmanxana qatarlıq orullarga özgertken. Xitay rejimi 2017-yili 13-ci ayda İslam diniga münasibetlik yeni bir kanunu tüzüp çıkan ve mezkur kanunun tüzülgen nusxasını Xitay ülkelerdeki atalmış İslam cemiyetlerine tarqatkan idi. Ve mezkur kanunu arkalık 2018-ci yıldan 2022-ci yılı geçip olgan 5 yıl içinde İslam dinini Xitaylaştırış planını kanunlaştırgan idi. Küzetkücüler yakınkı bir neçe yıldan beri Xitayning Şarkı Türkistan halkı içindeki karşılık körüstüş ihtimallıqı bolgan barlıq kişilerini cümleden yaşlarının hemmesinin dügüdek ceza lageri ve türmelerge kamağallıqı ya ki Xitay ülkelerge sürgün kılgallıqını. Neticede Şarkı Türkistanlı ve İslam dinini Xitaylaştırış siyasetini tosalğısız icra kılışkı başlıqallıqını halkara cemiyeti bolsa Uyğurlarının dini itiqadığı hürmet kıldıq dep bilgirlap kelgallıkını bildirişmekte.
Xalqaralıq axbaratçılar yığılışıda Şərq Türkistan məsələsi tunuşturuldu. Uttur Şərq və Şimali Afrika Muharirlər Birləşməsi MENA 2-ci sentyabr İstanbulun Günəşli rayonunda xatirə mərasimi ötkizgən bolub, Şərq Türkistan axbarat və media cəmiyyəti İstiqlal televiziyası vəkilləri mo təklifə binaən mərasimə iştirak qıldı. Məzkur yığılışqa TRT Ərəbçə qatarlıq 10-a yaxın televiziya kanalı və 20-dən artıq media orqanından gələn axbaratçılar, akademiklər və məsullar qatnaşdı. Türkiye Prezidenti Baş Məsləhətçisi Dr. Yasin Aktaymı mərasimə iştirak qılğan bolub, axbarat sahəsinin bugünkü dövrdəki muhim rolu haqqında toxtaldı. Yığın jarayanında Şərq Türkistan axbarat və media cəmiyyəti rəisi Abdulvaris Xotan əpəndi təklifə binaən söz qılıb, cəmiyyətin növbətdəki xidmətləri haqqında qısqacı toxtulub ötkəndən kən, Xitayının Şərq Türkistan xalqına qaratqan irqi qırğınçılıq yürgüzüş, cəza lağırlarına qamaş, dini bastırış və asimilasiya qılış cinayətlərini tunuşturub ötdi. Şundaqla İslam dünyasındakı axbaratçılarını Şərq Türkistan məsələsinə güc çıxılışqa çağırdı. Arqadan TRT Ərəbçə kanalının baş müdiri Mətin Mutan oğlu Abdulvaris əpəndigə xatirə buyumu təqdim qıldı. Abdulvaris əpəndi yığılışda yana bir qism axbarat orqanlarının məsulları bilan görüşüb, özara həmkarlıq ornutuş, Şərq Türkistan məsələsini İslam dünyasına texmi önümlük tunutuş qatarlıq məsələlər haqqında fikir almaşdırdı. Uttur Şərq və Şimali Afrika Muharirlər Birləşməsi qurulğunluğu bir neçə il bolğan xalqaralıq təşkilat bolub, Dünyanın her kaysi caylarında bulup mu İslam dünyasında neçi yüzligen azası var. Şərq Türkistan Akbarat ve Medya Cemiyeti mu mezkur birleşmenin aza teşkilatlarından biri. Amerika bilen Avustralya Xitayının deniz bihaterliki kanunuğu pisent kılmadı. Fransiya Xalqara Radyosu'nun haberde bildirilişçe Xitay deniz bihaterlik kanunu yolu koyup, deniz tevalikiki kirgen çet el paraxotlarından dokulat sunuşun talep kılgan. Ama Amerika bilen Avustralya bunu ret kılgan. Xabarda qayd qilinishicha Xitayının deniz qatnash bihaterliki kanunu 1-ci sentyabrdan başlap icra qilinishga başlagan bolup, kanunga asasen su asti paraxoti, yadro energiyalik paraxot qatarlıq 5 xil chet el paraxotidan Xitay da'va qilayotgan territoriyadan o'tishdan burun paraxotning ismi, chaqirish signali, navbatdagi o'rni, barmoqchi bo'lgan manzili va yuklarini Xitay tarafga ma'lum qilish talab qilingan. Atalmış kanunda oturgu koyulgan teritoriyalar Xitayning deniz bo'yi rayonlari bilan cheklanib qolmasdan, balki Xitay zimin talabi qilayotgan Sharqi dengiz va Janubiy dengizdagi orollar va Tayvan atrofidagi 12 dengiz mili keladigan rayonni o'z ichiga oldi ekan. Amerika Devlet Müdafiye Ministerliği Peyşembe günü bu vaqtdagi maydonini jakarlab, Amerika tarafining maydonining o'zgarmaydiganligini xalqaro qonun ruxsat qilgan havo bo'shligi va dengiz rayonlarida davomli erkin yo'l yuritganligini bildirgan. Amerika Taşqı İşlər Ministerliği bayanatçısı bu vaqtı toxtulub, Amerikanın hər qandaq dövlət çoğun kiçik buluşudun qat'i nəzər, xalqarada qobul qılınğan deniz territoriyası qaidələrə riayət qilishi kerak deb qaraydığanlığını. İttifaqdaşları bilan birlikdə Xitayının denizdeki həddidən aşqan qanunsuz tələbigə izgil qarışdırdığanlığını bildirgan. Avustraliya Dövlət Müdafiə Ministerliyi bu vaqtı ifadə bildirib, Avustraliya deniz armiyasının Xitayının bu qanunnu rədd qıldığanlığını Xalqara qanun yolu qoyğan erkin deniz yürüyüşü qanununu qoğdaşda çıng turduğanlığını bildirgen. Məlum buluşca Xitay çıqarğan atalmış deniz qatnaş bihaterliki qanunuğa Amerika bilen Avustraliyadan başqa gharib dövlətlərimi qarışı bolub, Xitay zimin davası otturgu qoyğan denizdeki orullarını Xalqaralıq deniz rayonuğa təvədəb qaraydıkən. Janubiy deniz ətrapıdaki dövlətlərimi Xitayının tələbigi qoşulmaydıkən. Ondan başqa xalqara kesim sotumu 2016 yılı Xitayning Janubiy dengizdagi 9 bo'laklik liniya zimin talabini rad qilgan. Taliban Qandahorda g'animat olgan Amerika qurollarini ko'rgazma qildi. Al Jazeera to'rining xabarida bildirilishicha Talibanlar 1 sentyabr Qandahorda o'z g'alibasini tabriklab, g'animat olgan Amerika qurollarini ko'rgazma qilgan. Xabarda qayd qilinishicha, shu kuni Afg'onistonning 2-chi cho'ng shahriga boradigan yuqori sur'atlik tosh yo'lda Talibanlarning bayrog'i esilgan yashil harbiy mashinalar tizilgan bo'lib, Taliban askarlari 20 yil davomlashgan urush jarayonida Amerika Shimoliy Atlantik Akti tashkiloti va Afg'oniston armiyasi ishlatgan urush mashinalarini haydab paraddan o'tgan. Talibanlar g'animat olgan yenik qurollarning ichida Amerikaning M16 tipli miltiqlari bor bo'lib, harbiy mashinalarga ig'ir tipdagi qurollar va avtomatlar qochilangan. Undan başqa təbrikləşmə fəaliyyəti deyənə Amerika armiyasının g'animat olğan kəm digəndə bir tal qara bürküt namlıq tik uçar ayroplanını hava boşluğuna götürgən. Talibanlar içində layaqətlik uçquçu bolmağaçqa tik uçarını sabiq Afğanistan armiyasının birinin haydigan buluşu mümkün deyə qaralğan.
Bir kısım tarqalgan sınlarda körüstülüşçe Amerika əskerleri çekinip çıkıştın burun bir kısım əslahalarını, hərbi maşınlarını buzu etken. Xəbərdi qayıt qılınışça Taliballar şu günü köp devlet kısımlarının Afganistan'dan çekinip çıkışını ve öz qalibisini Amerika, Angliya, Fransiya ve Şimali Atlantik Akti Təşkilatının bayraqlarını cinazığı selip, cinazı uzutuş şekli bilen təbrikligen. Qandahar Kerkidan meydanında Taliballar ve onlarının kolluğucuları kollurdu bayraq götürüp, şuar dolap Taliban'ın qalibisini təbrikligen. Məlum buluşça Taliballarının dəvət ve yetekleş komitetinin başlığı Amir Khan Muttaqi avazlıq uçuru arqalıq, Taliban Pencişir meselesini söhbət ve müressa arqalıq həl qılmaqçı bolğan bolsumu, bırak yerlik emeldarlar Pencişir'ini tiniç yol bilen tapşırışını rət qilişi sebeplik mesele həl qilinmedi. Taliballar Pencişir xalqının uruşunu toxtutup, Taliban hareketi qatnışını tələb qılıdı, degen. Növətli Pencişir vilayeti de Taliban ve karşılıq güçleri otursudaki korallıq toqunuş devamlaşmaqda. Amerika bilen Xitay arasındaki nacarlaşıvatkan münasivet söhbetki selbi təsir görüstüşü mümkün. Xitay Taşqı İşlər Ministeri Wang Yi Amerika bilen barğansır nacarlaşıvatkan münasivetlerinin kilimat özgürüşü söhbetlerine selbi təsir görüstüş ihtimallıqının barlıqı toğırlıq agahlandırdı. Türkiye Avazı Radyosu haberde bildirilmişçe Xitay Taşqı İşlər Ministeri Wang Yi Amerika Prezidenti Joe Biden'ın kilimat işleri alahidi vekili Kerry bilen sıllıq görüşken. Uçuruşta kilimat özgürüşü meselesine dair münasibetlerini texımı kan dairlik münasibetlerden ayırıp qarğılı bulmaydıqallıqını əskertken Wang Yi, Amerika Qoşma Ştatlarını mevcut münasibetlerini tərəqqi qıldırış üçün qədəm taşlaşqı çağırgan. Wang Yi bilen Xitayning Tianjin şəhərdi kilimat söhbətleri toğırlıq uçuruşlarda bolğan Kerry, Amerikanın pütkül dünya bilen kilimat özgürüşü meselesi de həmkarlıq ornutuş iradesinin qat'iylikini hem de Xitayını bulğumu koyup berişini azaytış üçün koşumcu tedbir kullanışkı təşviq qılğanlıqını etdi. İgilnişçe parnik gazı koyup beriş cahette Xitay dünya boyunca birinci orunda, Amerika bolsa ikinci orunda durdurken. Hürmetli televizyon görüşler, şunaqlı bir günkü haberlerimiz müşahede ahırlaştı. İnşallah ertki haberimizi görüşürüz. Eserlerine Cenab-ı Allah'a tapşırmız. Şunaqla program ahırda ekran arasındaki barlı hizmet taşırmağa köptün köp. Rahmet eytimen. Esselamu aleyküm ve rahmetullah.